Salam, xoş gördük bizim mətbəxi baxanlar, izləyənlər, hamınızı salamlayıram. Bugün ərik mürəbbəsi hazırlamaq istəyirəm. Əgər siz də istəyirsinizsə, sizin ərik mürəbbəniz qəşəng bütöv halda qalsın, bu videonu axıra kimi izləyin. Bunun üçün mən 1 kilo ərik götürmüşəm. Əriyi çalışın, biraz kal fason götürün. Yəni çox dəymiş ərik olmasın. Yəni alanda baxın, biraz kal olsun. Deməli, bu ərikləri əvvəlcə qəşəng yuyuruq. Mən burada 1 kilo əriyi çəkdim, götürdüm. Deməli, bu əriklərin, bax bu tumlarıdır, içərisinin çərtdəklərdir, tumları. Bunları çıxartmışam. Əgər sizə çətin olsa bunları çıxartmaq, bunu iki yerə belə bölürsüz bıçaqla, axıra kimi bölməyin. Və bölün, içindən çıxardın və əriyi belə qoyun. Mən isə özüm evdə belə uzun bir mismardır, yəni düzəltmişi falqayla bağlamışam. Və belə biraz elə bil ki, düzdür, biraz çətinliyi var, amma çıxartmaq olur. Və belə, bax bu cürə, gördünüz, çıxardırsınız və əri bütöv halda qalır. Mən bu birisiləri çıxartmışam və sizə göstərim, yəni vaxt getməsin deyənə. 1 kilo ərikdən tumlar çıxanda qalır burada hardasa 900 qram ərik. Yəni bu dəqiq bilinməlidir. Burada isə, yəni deməli 700 qrama yaxın pesoqdur. Yəni biraz pesoğunu az, çünki ərimiz şirindir. Ərik əgər biraz turş olsa, yəni onda pesoğu artırırsınız. Vəssalam, indi başlayaq pişirməyə. Önce bir şirə hazırlamalıyıq. Şirəni hazırlamaqdan ötürü hər hansı bir qab götürürsünüz. Harada ki əriyi pişirəcəksiniz. Belə bir qab götürürsünüz. Bu qaba deməli 1 kiloya bax belə 1 stakan mən su tökürəm. 1 stakan su tökürəm. Və burada bunu qazı yandırıb şirə hazırlayacağım. Sonra isə ərikləri onun içərisinə bütöv qoyacağım. Bir də nəzərinizə çatdırım ki, ərik biraz kaprizli var yeniyadır. Yəni bir dəfəyə pişirmək olmur. Hardasa bir 5-6 dəfə mən bunu elə bir buğum qaynadıb götürüb yerə qoyacağım. Elə bir buğum nə deməkdir? Elə bir ki, qoyacağım qaynara düşsün. Qaynara düşən kimi götürüb yerə qoyacağım. Soyusun yenidən belə. Yəni birdən-birə pişirmək olmaz. Çünki bu şirə bunun canına çəkməlidir. Yəni bütün canına çəkməlidir ki, ərik qəşəng bütöv halda qalsın, yəni əzilməsin. Bax belə, indi bunu şirəni hazırlayaq. Baxın, şirəmiz artıq qaynara düşdü. Bax, bu cür olmalıdır. İndi ərikləri, bax belə, ehmalca yavaş-yavaş, bir-bir, bax bu şirənin içərisinə qoyuruq. Əgər sizə belə əriklər böyük görsənirsə, yəni mürəbbədə istəmirsiniz belə böyük ərik, yarı bölüb, deməli, o əriyi pişirə bilərsiniz. Yəni, şey eləməz, yəni fərq etməz. O da həmin cürə çox dadlı çıxacaqdır. Mən bütöv halda bişirirəm. Bir də nəzərinizə çatdırım ki, mən bu əriyi alanda soruşmuşam. Goranboy əriyidir. Buradan Goranboylulara salamlar. Yəni, onların əkdiyi ərikdəndir. Baxaq görək necə çıxacaq. Bax belə qoyuruq. Biraz indi qoy görək biraz qırağından köpüklənən kimi altını keçirdəcəm. Və salam bunu qarışdırmırıq. Bax bu cürə qoyuruq. Sonra altını keçirdəcəm tamamilə soyuyana kimi. Sonra qoyacağım yenə bişməyə, qaynamağa. Biraz qaynayacaq. Biraz deyəndə qaynamaq istəyən kimi götürəcəyik. Bu prosesi 5-6 dəfə edəcəyik. Ta o vaxta kimi ki artıq görəcəyik ki ərimiz şirəni canına çəkibdir. Və salam. Baxın əzizlərim, görürsünüz, bax buradan qıraqlarından artıq köpüklənir, yəni qaynayır da. Üzr bilirik, şirəmiz qaynamışdır. Töktü içərisinə. Biraz da belə biraz yavaş-yavaş fırladırıq ki, hər tərəfi bu şirənin içərisinə batsın. Parıltılı olsun da, hər tərəfi qəşəng olsun. Onsuz da hər yeri deməli şirənin içərisindədir. Bax bu cürə. Aha, belə. Vəssalam, gördük ki, qaynayır, bax, qıraqlarından görsənir, yaxından çək, görsənir hamısı. Görürsünüz, biraz elə bir oradan buradan. Altını keçirdirik, altını keçirdirik və qoyuruq soyumağa. Tamamilə soyuyana kimi, tamamilə, yəni soyuyana kimi yenidən qoyacaq qazın üzərinə dediyim kimi və bu prosesi 5-6 dəfə təkrar edəcəyik. Artıq haradasa 3 saat bax-bax keçibdir, əriyimiz tamamilə soyuyubdur. Arada bax belə-belə etmək lazımdır ki, qarışdırmaq yox, bax belə-belə ki, ola fırlansın içərisində, bütün hamısı, deməli, bu şirənin içərisində olsun. Qaz yandırırıq, bu artıq bizdə birinci dəfə olacaq ki, qaynara düşən proses, necə ki, dedim, 5 dəfə olacaq. Bax, birinci dəfə qaynara düşəcək, götürüb yerə qoyacaq. Sonra 5 dəfə bu prosesi təkrar edəcəyik.
Deməli, artıq bir gün, yəni dünənlərim ki, mən 5 dəfə bu vəziyyəti təkrar elədim. Bax, axşamdan qalıbdır, indi səhər-səhər durmuşam. Artıq bunu bir 15 dəqiqə qaynadacağam. Bizim əriyimiz hazırdır. Bir baxın, deməli, mən arada bunu bax belə-belə eləmişəm. Yəni ki, bütün fırransında əriklər. Əriklərin görürsünüz, həcmi də kiçilibdir. Dünənki əriklərdən əsər-əlamət qalmayıbdır. Yəni, biraz kiçilib. İndi 15 dəqiqə qaynayacaq. Üzünün kəfini yığacam. Limon duzu atacağım bura. Limon duzu hardasa çay qaşığının ucunda atacağım ve variniyamız hazırdır. Ve onu da size göstereceğim necə nəticə elde olunur. Artık hardasa bir 10 dakika vaxt keçdi. Bakın, bunun belə gür qalxmağından artık mən bilirəm ki, variniyamız hazırdır. Bir de bura biraz suyundan tökürük ve yoxluyoruq, biraz soysun. Barmağımızdan izləyəcəyik. Əgər barmağımızın izi qalacaqsa, deməli hazırdır. İndi bu soyuyana kimi mən biraz limon duzu əlavə edim. Limon duzu da bir balaca. Çox yox. Limon duzu əslində nə üçün lazımdır? Variniyanın rəngini. Bax belə. Hardasa qaşığın ucunda limon duzu əlavə edirik. Və bunu çox bərk qarışdırmaq yox, belə ora bura hərəkət elətdirmək. İndi mən onun üzünün kəfini yığmışam, yenə də yığacam o ağları. Baxın necə bütöv halda mürəbbəmiz qaldı. Çox gözəl nəticədir, çox gözəl, qızıl rəngdə, yəni bütöv halda. Hələ biraz soyuyandan sonra ümumiyyətcə rəngi dəyişəcək. Bir də xanımlar, nəzərinizə çatdırım ki, mürəbbə bişirəndə həmişə gül xotta istifadə edin. Yəni az xotta qoymayın, çünki az xotta olanda mürəbbənin rəngi qaralır. Amma gül xotta isə mürəbbənin rəngi şəffaf olur. İndi baxın, soyuyubdur. İndi barmağımızla belə iz açırıq. Görsənir oradan iz. Baxın, bax, iz bitişmir. Deməli, iz bitişmirsə, deməli, mürəbbəmiz hazırdır. Baxın, aralı qalıbdır belə. İndi mən onu qaba yığacağım və göstərəcəm ki, necə qabın içində gözəl görsənir. Artıq mən mürəbbəmizi bax belə qaba qoydum. Bunun rənginə baxın. Yəni özüm pişirdiyimə görə demirəm, amma doğrudan da çox mükəmməl bir nəticədir. Qızılı rəngdə, çox gözəl. Həm özü əriklərin bütöv qalması, suyu. Qalanı da mən bankaya yığmışam. Biraz da qalıb da onu özümüz çayla çəkəcəyik. Bankaya yığandan sonra möhkəm ağzını bağlayırıq. Bankanı əvvəlcə isti su ilə sterilizasiya edirik. Yəni qapağını zadında isti su ilə suya salıb biraz yerə bir qaynadan kimi olur qapağını ki təmiz olsun. Quruluyuruq, ondan sonra doldururuq, ağzını möhkəm bağlayırıq və tərsinə çeviririk. Mən isti-isti yığıram mürəbbəni. Bunu hər bir saatdan bir, bax belə fırladacağım bura, bura. Ona görə ki, bunun şirəsi hər tərəfə yayılsın. Yəni mürəbbə soyuyana kimi belə. Sonra isə sərin bir yerdə saxlayacağıq. İnanın xanımlar, siz də belə bu reseptlə, mən dediyim kimi siz əri mürəbbəsini bişirsəniz, qonaqlarınızın qarşısında, ailənizin qarşısında üzünüz ağ olacaq və hamısı tərifləyəcək. Nuş olsun.